Jurnalist Daria Duginanın qətlinin üstü açılıb. Rusiya Federal Təhlükəsizlik Xidmətinin məlumatına görə sui-qəsdi Ukrayna xüsusi xidmət orqanları hazırlayıb və 1979-cu il təvəllüdlü Ukrayna vətəndaşı Natalya Vovk icra edib. Qeyd olunur ki, Natalya Vovk qızı Şaban Safiya Mikhailova ilə 2022-ci il iyulun 23-də Rusiya gəlib. Sui-qəsd günü Vovk və Şaban Duginanın fəxri qonaq qismində iştirak etdiyi Tradisiya ədəbi musiqili festivalında olub. Hadisədən sonra Vovk qızı ilə bərabər avqustun 21-də Pskov vilayətindən keçərək Estoniyaya gedib. Duginanın qətlinin təşkili və onun həyat tərzi haqda məlumatların toplanması üçün Vovk qızı ilə Moskvada mərhumun yaşadığı binada mənzil kirayə eləyib. Cinayətkarlar jurnalisti təqib etmək üçün Mini Cooper markalı avtomobildən istifadə edib. Onlar Rusiya daxil olarkən Donetsk, Moskvada Qazaxıstan çıxarkənsə Ukrayna nömrələrindən istifadə ediblər. Hüquq mühafizə orqanlarından bildirilib ki, Natalya Vovk Rusiya təhvil verilməsi üçün axtarışa veriləcək. Rusiya Prezidenti Vladimir Putin isə jurnalist Daria Duginanın qətlini alçaq və qəddar cinayət adlandırıb. Rusiya Prezidenti ailəsinə göndərdiyi başsağlığı teleqramında qeyd edib ki, Daria insanlara vətəninə vicdanla xidmət edib və o vətənpərvərliyini öz əməlləri ilə ispatlayıb.